insan darvaza ustalarına salam deyirik. Kenan kardeşimizin darvazası yoktu. İnşallah bir gözleri daha imkan ki... olsa darvaza, seks işledenler buna bir tane darvaza ile təmin edirlər. Biz de şad olarız. İnşallah, inşallah. Uşaq, dört tane torpan aldı, beş uşaq, hoca ben. Mərifatçısından, bu Cəbrail Füzuli. Cəbrail Füzuli. Qabaqda gelenlerden olub, yanında da biz getmişiz. Əsker var idi, müraciət eləmişdi, qapı istəyirdi. Zabrat bazarından da ki, Əzzağan Səxindən bu darvaza hədiyə olunub.